Salam, hər vaxtınız xeyir. Xəbər portalı kanalına abunə olun və bildiriş zınrovunu açın ki, ən son xəbərləri izləyə biləsiniz. Xəbəri keçməzdən qabaq videoyu bəyənin və zəhmət olmasa videonu izləyərək yorumlarda fikirlərinizi bildirməyi unutmayın. Şad xəbər, hər kəs videonu bəyənsin. Vətən müharibəsində Ermənistana əsir düşən Azərbaycan ordusunun hərbiçisi Amin Musayevin əsirlikdən qaytarılması ilə bağlı məlumat yayılıb. Yeni Sabah az xəbər verir ki, bununla bağlı sosial şəbəkələrdə foto paylaşılıb. Fotodan görünür ki, əsirlikdən qaytarılmış hərbiçimiz həkim nəzarəti altındadır. Qeyd edək ki, Amin Musayevin ailəsi onun qaytarılması xəbərini Oxu Azad təsdiqləyib. Rusiya Federasiyasının prezidenti, Azərbaycan Respublikasının prezidenti və Ermənistan Respublikasının baş nazirinin imzaladıqları 10 noyabr 2020-ci il tarixli üçtərəfli bəyanatdan beynəlxalq humanitar hüquq normalarından irəli gələn öhdəliklərinə və humanizm prinsiplərinə sadiq qalaraq Azərbaycan tərəfi müharibə vaxtı əsir götürülmüş erməni hərbiçilərinin hüquqlarının təmin edilməsi istiqamətində üzərinə düşən vəzifələri ardıcıl olaraq yerinə yetirmişdir. Əsir düşmüş ermənilər barədə məlumatlar Müntəzəm Beynəlxalq Qızıl Xaç Komitəsi və Rusiya Sülhməramlı Qüvvələrinə təqdim olunmuş birtərəfli qaydada onların bir hissəsi azad edilmişdir. Azərbaycanda olduqları müddətdə həmin əsirlərə zəruri xidmət və layiqətli davranış göstərilmiş, onlara ailələri ilə əlaqə saxlamaq imkanı yaradılmış və digər hüquqları təmin edilmişdir. Yeni Sabah az xəbər verir ki, bununla bağlı əsir və itkin düşmüş, girov götürülmüş vətəndaşlara əlaqədar dövlət komissiyası məlumat yayıb. Qeyd olunub ki, müxtəlif səbəblərdən döyüşlər zamanı əsir düşmüş və ya girov götürülmüş Azərbaycan vətəndaşlarının vətənə qaytarılması məsələlərini daim diqqət mərkəzində saxlayaraq Beynəlxalq Qızıl Xaç Komitəsi, Rusiya Sülhməramlı Qüvvələri və digər beynəlxalq təşkilatlarla tərəfimizdən fasiləsiz olaraq danışıqlar aparılmış və bütün mümkün başqa tədbirlər həyata keçirilmişdir. Qarabağ artıq dondurulmuş münaqişə deyil, haqqın batilə qalib gəlməsi nəticəsində qazanılan möhtəşəm zəfərdir. Yeni Sabah az xəbər verir ki, bunu Türkiyə Prezidenti Rəcəb Tayyib Ərdoğan deyib. Onun sözlərinə görə, Dağlıq Qarabağın işğaldan azad edilməsi ilə Qafqazda yeni dövrün qapıları açılıb. Bundan sonra bölgədə münaqişə əvəzinə sülh, gərginlik əvəzinə əməkdaşlıq, düşmənçilik əvəzinə yaxşı qonşuluq münasibətləri ilə yeni status-quo qurulacaq. Türkiyə Prezidenti Rəcəb Tayyib Ərdoğanı tanıdığıma görə onun İrana və İranın ərazi bütövlüyünə hörmətsizlik etdiyinə inanmıram. Yeni Sabah az xəbər verir ki, bunu İran Prezidenti Həsən Ruhani media mənsubları ilə mətbuat konferansında deyib. Həsən Ruhaninin sözlərinə görə, Türkiyə tərəfinin bildirdiyinə əsasən, Türkiyə Prezidentinin oxuduğu şeirdə məqsədi İran olmayıb. Buna əsasən, Türkiyə Prezidentinin çıxışını tam şəkildə dəyərləndirmək lazımdır. İran Prezidenti deyib ki, İranda bu məsələyə reaksiyanın göstərilməsi başa düşüləndir. Çünki ərazi bütövlüyü İran üçün önəmlidir. Hadrutda törədilən təxribatda gizli əl faktoru var. İndi ermənilər elə vəziyyətdədirlər ki, havadarlarının icazəsi olmadan heç bir addım da ata bilməzlər. Xüsusilə Hadrut təxribatında az sayda erməni silahlısının iştirak etdiyi faktor. Yeni Sabah az xəbər verir ki, bu fikirləri Harvard Universiteti nəzdində fəaliyyət göstərən Qaradəniz Təhlükəsizlik Proqramı Mərkəzinin geosiyasi risklər üzrə analitiki Səfir Azər Xudiyev bildirib. Azər Xudiyev bölgədə yerləşən Rusiya sülhməramlarının ermənilərə tərəf olduğunu söyləyib. Döyüşlər zamanı Azərbaycan ordusu düşmənə darmadağın edib. Onların az sayda qalıqları isə qaçıb meşələrdə gizlənə biliblər. İndi bu qədər az qüvvə ilə güclü Azərbaycan ordusunun əlindən hansısa kəndi almaq olar, bu mümkün deyil. Proseslər də göstərdi ki, Azərbaycanın təhlükəsizlik qüvvələri qısa müddətdə iki kəndi tam təmizlədi və hətta qaçıb gizlənmiş erməni silahlısını əsir götürdü. Lakin daha maraqlısı ondan ibarətdir ki, Rusiya sülhməramları dərhal özlərini ora yetirdilər və güya münaqişə edən tərəflər arasında yer aldılar. İndi sual olunur ki,
Azərbaycan ordusu ilə bir neçə erməni silahlısı münaqişə edir. Nikol Paşinyan özü bəyan edib ki, Hadrutda Rus sülhməramları yox idi. Belə çıxır ki, məqsəd sülhməramları ora yerləşdirməkmiş. Onların komandiri Rüstəm Muradovun verdiyi məlumata görə artıq əraziyə nəzarət edirlər. Bundan başqa Azərbaycanda bir sıra ekspertlər təxribatın olduğu kəndlərin strateji əhəmiyyətini vurğulayırlar. O məntəqələr Dağlıq Qarabağın inzibati ərazisi ilə yanaşı Şuşa üçün də əhəmiyyət daşıyır. İhtimal olunur ki, oradan Şuşaya uzaq nəzarəti həyata keçirmək olar. Belə çıxır ki, bu təxribatı törədənlər özlərindən yeni süni təməs xətti formalaşdırırlar və ora rusları yerləşdirirlər. Sual olunur, bu üsulla zaman-zaman təməs xətti rezin kimi genişlənsə və oralara ancaq rus əsgərləri yerləşsə, nəticə necə ola bilər? Düşünürəm ki, bu çox təhlükəli gedişatdır. Suriya təcrübəsi də göstərir ki, Rusiya bu cür üsullardan istifadə etməyə çalışır. Buna görə də tədricən Dağlıq Qarabağın tam olaraq Rusiya hərbiçilərinin nəzarəti altına keçməsi təhlükəsi meydana gəlir. Səfir əlavə edib ki, Türkiyə hərbiçilərinin sülhməramlı kimi bölgəyə yerləşdirilməsi sürətlənməlidir. Əks halda risklər çoxalır. Türkiyənin Milliyyətçi Hərəkət Partiyasının sədri Dövlət Baxcalı Türkiyə Prezidenti Rəcəb Tayyib Ərdoğanın Bakıda keçirilən Zəfər Paradında söylədiyi şeiri paylaşaraq onun fikirlərini dəstəkləyib. Yeni Sabah az xəbər verir ki, o bununla bağlı Twitter səhifəsində paylaşım edib. Bu şeirdə səhv olan nədir? Ermənistana açıq dəstək verənlər bizə nə anladırlar? Arazı ayırdılar, hətta qopardılar, deyə Dövlət Baxcalı bildirib. Ermənistanda baş nazir postuna namizədliyi irəli sürülən Vazgey Manukyan hazırki hökumət başçısı Nikol Paşinyanı ölkəni ikinci dəfə təslimçiliyə sürükləməkdə ittiham edib. Yeni Sabah az xəbər verir ki, Vazgey Manukyan Paşinyanın Türkiyə ilə yaxınlaşmaq barədə fikirlərini məhz növbəti kapitulyasiya aktı kimi qiymətləndirib. Manukyana görə, hazırda xarici qüvvələr Ermənistanda Rusiyanın təsirini azaltmaq üçün fəaliyyət göstərirlər. Onun fikrincə, son günlər Rusiya hərbi bazasının ölkədən çıxarılması və Türkiyə ilə münasibətlərin normallaşdırılması barədə deyilənlər bundan qaynaqlanır. Bunların Türk agentləri olduğunu düşünmək hüququm var. Hələ də sərhədlərdə atışma olduğu bir vaxtda Türkiyə ilə diplomatik əlaqələr qurmalı olduğumuzu söyləmək tamamilə anlaşılmazdır. Baxçı uşağı da bilir ki, müharibə zamanı barışıq elan edilməsi təslimçilik hesab edilir. İndi Türkiyə barədə deyilənlər ikinci təslimçilik kimi qiymətləndirilə bilər. Bu insanlar bizi ikinci kapitulyasiyaya sürükləyirlər, deyə Manukyan bildirib. Azərbaycan Ermənistanın Sunik bölgəsində yerləşən Ağarək kəndi sərhədindəki erməni hərbiçilərinə mövqelərini tərk etmək üçün vaxt verib. Yeni Sabah az erməni mediasına istinadən xəbər verir ki, bu barədə Qafan bələdiyyəsinin sədri Gevorg Parsyan bildirib. Onun sözlərinə görə erməni hərbiçilərinə 14 dekabr saat 8:00-a qədər vaxt verilibmiş. Lakin hələ ki sərhəddə dəyişiklik yoxdur. Ermənilər mövqelərindən geri çəkilməyib. Biz geri çəkilmədik, eyni mövqelərdə qaldıq. Hazırda vəziyyət sakitdir. Heç bir şey baş vermir, deyə bələdiyyə sədri bildirib. O dünən sözü gedən istiqamətdə intensiv atışmanın baş verməsi barədə xəbərlərə də toxunub. Xüsusilə dünən daha sakitlik idi. Atışma tez-tez baş verir və bu artıq bizim üçün normal hala gəlib, deyə bələdiyyə sədri əlavə edib ki, buna baxmayaraq Azərbaycanın xəbərdarlığa təşvişə səbəb olub. Heç şübhəsiz ki, rəsmi Bakı Azərbaycan, Rusiya prezidentləri və Ermənistan baş naziri arasında noyabrın 9-da imzalanan birgə bəyanata istinad edərək bu addımı atıb. Ermənilər isə yenidən gərginlik yaratmaq məqsədilə sazişin müddəalarına əməl etmək istəmir. Göründüyü kimi, bu hətta rəsmi şəxslər tərəfindən etiraf edilir. Türkiyə Prezidenti Rəcəb Tayyib Ərdoğan dahi şairimiz Əhməd Cavadın şeirini səsləndirib. Yeni Sabah az xəbər verir ki, bu barədə Haber Global məlumat yayıb. Qafqaz İslam ordusunu Bakıya 18 km məsafədəki Güzdəkdə qarşılayan Azərbaycan himninin yazarı Əhməd Cavad hisslərini bu cür misralara töküb. Dağa daşa sancağını öpdürüb, duman kimi budaqları bürüdün. Dənizlərə salam rəsmi yaptırıb, göylərdəki bulud kimi yürüdün. Yürü, yürü batan günün izinə, gülümsüyür doğan günəş üzünə. Qardaşlığın fərmanına baş əyib, məzlumların imdadına yetişdin. Qaranlıqda iman sənə yol açdı, sən o yoldan muradına erişdin. Yürü, yürü batan günün izinə, gülümsüyür doğan günəş üzünə, deyə Rəcəb Tayyib Ərdoğan bildirib.
Dünyada baş verəcək hadisələrin ən düzgün proqnozlarını verən Vanga 2021-ci ildə yerin orbitində cüzi dəyişikliklərin olacağını da bildirib. Big Noktas xəbər verir ki, o illər öncə 2020-ci ildə yeni epidemiyanın yayılacağını və bütün dünyanın bu xəstəlikdən əziyyət çəkəcəyini də bildirmişdi. Əsl adı Vangelia Pandeva olan Baba Vanga 31 yanvar 1911-ci ildə hazırki Makedoniyanın Strumitsa kəndində anadan olub. 16 yaşında yıldırım vurması nəticəsində görmə qabiliyyətini itirən Vanganın dedikləri reallaşdıqda insanlar onun 2021-ci ilə dair verdiyi proqnozu araşdırmağa başlayıb. Sizə Vanganın 2021-ci il və sonraki yaxın illər ərzində baş verəcək hadisələr barəsində verdiyi proqnozu təqdim edirik. 2021-ci ildə yerin orbitində cüzi bir dəyişiklik baş verəcək. 2028-ci ildə yeni bir enerji kəşf ediləcək. Dünyada aclıq azalacaq. Veneraya insanlı vasitə göndəriləcək. 2033-cü ildə Arktika buzlaqları əriyəcək. Okeanlarda su səviyyələri yüksələcək. 2043-cü ildə dünya iqtisadiyyatı bərpa olunacaq. Avropada müsəlmanlar üstünü təşkil edəcək.